Salam, mən kimya bioloji müəllimi Mustafa Eva Lətifə. Bugünkü mövzumuz sürünənlər sinfidir və sürünənlər sinifinin nümayəndəsi zolaqlı kərtənkələ. Sürünənlərin hazırki dövrdə 9400 növü məlumdur. Onların əksəriyyəti quruda yaşayır. Çoxalmaları su mütəndən aslı olmur. Sürünənlərin hamısı atmosfer havası ilə tənəffüs edir. Deməli, Sürünənlərin tənəffüs sistemi yalnız ağciyərlər vasitəsilə gedir. Suda qurda yaşayanlardan fərqli olaraq, sürünənlər quru mühitində yaşadıkları üçün onların dərisi qurudur və üzəri pulcuqlarla örtülüdür. Əksəriyyəti xaricdə möhkəm təbəqə ilə örtülü və ehtedad qida maddəsi ilə zəngin olan yumurta qoyur. Və bunların skeletinin quruluşu və yerləşməsi demək olar ki, suda qurda yaşayanlarda olduğu kimidir. Baş beyində görmə payları daha yaxşı inkişaf etmişdir. Əksinə beyincik bir çox nümayəndələrində o qədər də böyük deyil. Suda qurda yaşayanlarda olduğu kimi sürünənlərin də ürəyi 3 kameralı olub bədən temperaturu sabit deyil. Sürünənlər qarnı üzərində sürünür. Buna daxildir ilanlar və ayaqsız kərtənkəlilər və ya xotdakı özgödək ayaqları ilə bədənini yerdən az qaldıra bilirlər. sürülənlərə, pulcuqlular, tısbağalar, tinçsaqlar və dimdikbaşlar dəstəsi daxildir. Kärtənkələnin quruluşu. Şəkildən də göründüyü kimi, kärtənkələnin bədəni quru dəri ilə örtülüdür və quru dəri ilə örtülü bədən baş Boyun, gövdə, quyruq və ətraflara bölünür. Ətraflar ön və arxa ətraflardan ibarətdir. Başda bir cüt göz, qoxu və tənəffüsə xidmət edən bir cüt burun dəliyi, təbilpərdəsi yerləşir. Ön və arxa ətraflar barmaqların sayı eynidir. Yəni Hər birində barmaqlar həm ön ətrafda, həm arxa ətrafda beş barmaqlıdır və caynaqla qurtarır. Kərtənkələnin skeleti. Kərtənkələnin skeleti baş, gövdə, ön və arxa ətraflardan ibarətdir. Onurğa, boyun, bel, döş, omağ və quyruq hissələrdən ibarətdir. 8 fəqərəli boyun başın hərəkətli olmasını təmin edir. Qurbağalardan fərqli olaraq döş sümüyü gövdə skeletinə aiddir və ilk dəfə olaraq döş qəfəsi əmələ gəlmişdir. Ön və arxa ətrafların hər ikisi az öncə qeyd etdiyim kimi 5 barmaqlıdır. Kərtənkələrin həzm, ifrazat, cinsiyyət və tənəffüs sistemləri tənəffüs divarlarındakı büklüklər olan ağciyərlər vasitəsi ilə gedir. Biz az əvvəl qeyd etdik ki, sürünənlərin hamısı atmosfer havası ilə tənəffüs edir. Əgər bunlar atmosfer havası ilə tənəffüs edirlərsə, deməli bunların tənəffüs sistemi ağciyərlər vasitəsilədir. Qabırğa arası əzələlərinin yığılı başılması sayəsində döş qəfəsinin həcmi dəyişir, ağciyərlərdə qazlar mübadiləsi gedir. Kärtənkellənin həzm ifrazat və sinir sistemi ilə suda qurda yaşayanların sistemləri arasında oxşarlıq vardır. Sinir sistemi bütün beyin şöbələri, xüsusilə beyincik yaxşı inkişaf etmişdir. Duyğu orqanları suda qurda yaşayanlarda olduğu kimidir. Bunlarda göz qapaqlarından başqa həmçinin qırpma pərdəsi də əmələ gəlmişdir. Kärtənkələnin qan damar sistemi. Bunlarda qan damar sistemi 3 kameralı ürəkdən və damarlardan təşkil olunmuşdur. Mədəciyi tam olmayan arakəsmə ilə iki yerə ayrılır. Timsaqda bu arakəsmə tam olduğuna görə o 4 kameralı hesab olunur və bu müstəsna haldır sürünənlər çərçivəsində bir tək timsaqda ürək 4 kameralıdır. Böyük qan dövranında hər üç növ qan həm arterial, venoz və qarışıq qan dövr edir. Kärtənkələrin sinir sistemi. Az öncə qeyd etdim ki, bunlarda sinir sistemi yaxşı inkişaf etmişdir. Çoxalması. Kärtənkələrin çoxalması mayalanma daxilidir. Əsasən yumurta qoyur. Yumurtada rüşeymin inkişafı xarici mühitin temperaturundan asılıdır. Və Bunlar üçün xarakterik mühüm bir proses vardır. Bu da regenerasiyadır. Regenerasiya qırılmış quyruq fəqərəsinin bərpası kərtənkələdə regenerasiya adlanır. Yəni qırılmış quyruq fəqərəsinin bərpası regenerasiya hesabına baş verir. Regenerasiya prosesinin mahiyyətini izahat etmək istəyirəm. Yəni kərtənkələr üçün mahiyyətini. Bilirsiniz ki, bir sıra heyvanlar, tülkü, porsuq, quşlar, ilanlar kərtənkələrlə qidalanır. Və yırtıcılar kərtənkələni qovub quyruğundan tutursa, onda quyruq qırılıb, yəni quyruq fəqərası ayrılır, qalır. Kərtənkələk sözünü xilas etmiş olur. Quyruğun bu cür qırılıb yenidən əmələ gəlməsi, regenerasiya hadisəsidir. Və biz bugünkü mövzumuzda sürünənlər sinifinin nümayəndələri zolaqlı kərtənkələnin quruluşu, skeleti, həzm, ifrazat, cinsiyyət və tənəffüs sistemləri, qan damar sistemi və həmçinin regenerasiya prosesi haqqında ümumi biliklər əldə etdik.